təcili Azərbaycanda təbii fəlakət yaşanır. Əhaliyə ciddi ziyan dəydi. Daşkəsində dolu yağıb. Azərfromun APAYSA'dan məlumatına görə saat 19 radələrində rayon ərazisində dolu ilə yanaşı güclü leysan yağışı yağıb. Rayonun Çanaqçı və Alaxançallı kəndlərində köprülərə, yol, elektrik, rabitə təsərrüfatlarına, fərdi avtomobillərə, əhalinin əkin sahələrinə və yayaqlarda vətəndaşların mal qarasına ciddi ziyan dəyib. Sel suyu Çanaqçı yer kəndi birləşdirən körpünü tamamilə dağıdıb. Alaxançallı kəndi ərazisində isə sel suyu bir körpünü dağıdıb. Kəndi ərazisi avtomobil yolunun xeyli hissəsini sıradan çıxarıb. Bir neçə avtomobil çaya varıb. Bir çox ərazilərdə dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yoluna töküldüyündən həmin ərazilərdə nəqliyyatın hərəkəti tam dayanır. İnsan itişi və xəsarət alan yoxdur. Hazırda dəymiş səyyanların həcminin müəyyən edilməsi istiqamətində Daşkəsən rayon Fövqəladə Hallar Komissiyası tərəfindən işlər davam etdirilir. Allah kömək olsun. Aparır! Sən olmaq qutluğun. Bizi də aparacaq, ha? Ha, sən bizi də aparacaq. Oy, bu nədir, o? Dəyişək, oy. Ha, yerin, yerin. Ha, yerin, yerin.